8 yaşlı məktəbli 3-cü sinfi bitirməmiş 4-cü sinfə keçirilib. Həmin şagird Sumqayıt şəhəri Mikan Müşfiq adına 34 nömrəli tam orta məktəbin 3-cü sinif şagirdi Fərid Babayevdir. 10 ölkə daxilində olimpiyadalarda 50-yə yaxın qələbəsi var. Fərid Babayev eyni zamanda Amerika Riyaziyyat Olimpiyadasında da qızıl medal qazanıb. Bu uğuruna görə yayda Singapurda keçiriləcək olimpiyadaya dəvət alıb. Elm və Təhsil Nazirliyinin qərarı ilə Fərid 3-cü sinifi tam başa vurmadan əldə etdiyi uğurlarına görə 2-ci yarım ildən təhsilini 4-cü sinif şagirdi kimi davam etdirir. Aysel Azəri, Bugün TV.